hamı bilirlər ki, Bakı caz şəhəridir. Ona görə, bax, mən Vaqif Mustafazadı ilə çox yaxın idim və onun musiqini qulaq asanda mən çox heyran olurdum. Hindi də onu qulaq asıram, yenə də görürəm ki, bu genial bir insandır. Yəni, hindiki də musiqini çalır bugünə görə ki, yəni, səslənir. Qaya ansambli və mən orada festivallarda çox iştirak etmişəm və orada olanda Panivejis şəhərində biz orada, mən orada oxudum George, Ray Charles'ın George of My Mind.